Salam hörmətli YouTube və TikTok izləyiciləri. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində deməli avtozavodun binalarına çox yaxın bir ərazidə, eyni zamanda 20 nömrəli marşrutun son dayanacağının yanında olan binaları mən nəzərdə tuturam. Hal-hazırda 9 mərtəbəlini görürsünüz. Deməli, həmin 9 mərtəbəlidən bu 4 yola qədər olan məsafə maksimum 100-150 metrdir. Bu maksimumdur. Bax, Uqlavoy qarşıda belə bir torpaq sahəsi satılır. 16-nın 25-ədir, 4 sotdur. Qiyməti 22 min manatdır. Qiymətində razılaşma olmalıdır. Gördüyünüz kimi küçəsi hədsiz dərəcədə enlidir, yəni uqlavoydur. Bax, fundamenti, deməli barının fundamentinin tökülməyini görmək mümkündür. Bax, hal-hazırda siz görürsünüz. Bundan başqa, deməli, qarşıda da fundament tökülmüş yerləri görürsünüz. Bura həmin uqlavoy torpaqdır. Bundan başqa, bax, təxminən 50 metrlikdən, deməli, 20 nömrəli marşrut keçir. Yəni belə deyim də, yəni asfalt yoldur. Yenidən mən torpaq sahəsinin ərazisini göstərirəm. Qiyməti 22 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sənədi sərəncamdır, arxiv arayışı var, layihəsi var. Bax belə. Yenidən mən sizə küçənin necə enli olmağını göstərirəm. Eyni zamanda ətrafını görmək mümkündür. Sizlərə uğurlar.